Salam dostlar, qardaşlar, analar, bacılar. Mən başda prezidentimizi və vitse prezidentimizi və də Azərbaycan xalqımı salamlayıram. Bildirmək istəyirəm ki, mən 1992-ci ildə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda erməni işğalçılarına qarşı Qarabağ torpaqlarının azadlığı uğrunda vuruşmuşam. 1992-ci ildə may ayının 18-ində yaralanmışam. Sol gözümü itirmişəm. Sol gözüm haliyyədə yoxdur. Buna diqqətlə baxın. Azərbaycan Respublikasında bütün nazirliklərə, bütün icra başçılarına məktublar və telegramlar ünvanlamışam ki, mənə qəbul etsinlər, mənə köməli göstərsinlər. Heç kim də mənə qəbul eləməyib, nə heç bir icra başçı qəbul eləməyib, mənə köməli göstərməyiblər. Mən 16 ildir Bakı şəhərində kirayə yaşayıram. Ailə vəziyyətim çox pisdir, anam xəstədir. Özüm də gördünüz, bax, əlim də yoxdur, sağ əlim də yoxdur. Mən Azərbaycan Respublikasında heç nə istəməmişəm, torpaq istəmişəm, Nizami rayonundan torpaq istəmişəm ki, mənə də Nizami rayonuna torpaq versinlər, mənim özüm öz şəraitimi qurum. Buna da heç bir məhəl qoymur. Mənə də deyirlər, heç kimə şikayət edirsən, elə. Çox hörmətli prezident, çox hörmətli Mehriban xanım, mən sizdən xahiş edirəm. Sizlər bizim valideynlərimsiniz. Siz bizə köməkli göstərməlisiniz. Siz bizə diqqət və qayğıda saxlamalısınız. Sizin verdiyiniz diqqət və qayğını cənab prezident saymırlar. Mən sizdən xahiş edirəm. Artıq dərəcə ilə. Məni qəbul eləyin. Məni yaxından dinləyin. Mənim bütün sənətlərimi bir gözünüzdən kəsirdim. Bir baxın görün nə vəziyyətdəyim mən. Mən sizdən xahiş edirəm. Buradan düş dünyasına, düş dünya xalqına, bütün müsəlman xalqına, bütün müsəlman ölkəsinə.